Ukrayna gələnil Polşa, Macaristan və Rumıniyanın geri almaq istəyəcəyi əhəmiyyətli ərazilərini itirə bilər. Bunu Amerika Birləşmiş Ştatlarının Mərkəzi Kəşfiyyat İdarəsinin keçmiş əməkdaşı Larry Johnson deyib. Tamamilə mümkündür ki, tarixi Rumıniya əraziləri Rumıniyaya, bəziləri Macaristana, digər əraziləri isə Polşaya qayıdacaq. Bu Ukrayna üçün pis xəbərdir, o bildirib. O əlavə edib ki, Odessa gələnil Rusiyaya verilə bilər. Johnson hesab edir ki, Ukraynanın parlaq gələcəyi yoxdur.